Sağ olun. Sağ olun. Edirəm, siz uzaqlaşmayın. Sizin ifanız hal-hazırda səslənir. Buyurun. Təşəkkür edirəm. Bundan öncə ifadə edin mahnı Bəxtulduzu mahnını. Mənim dostum Cəmal Cana minnətdarımı bildirmək istəyirəm. O yazdı bu musiqini. Və sözləri İsmirəldə xanıma məxsus idi. Bəyək yadımdan çıxdı, unutdum. Amma indi oxuyacağım mahnı dostum Eşad Ubidədə musiqisi aiddir. Və sözləri Gülağa Tənhanındır. Buyurun, dinleyin. Buyurun. Teşekkür ederim.